Allah hayatta olan analarımıza can sağlığı versin, uzun ömür versin. Hayatın değişen analarımıza da Allah rahmet eylesin. Bir tane de yetim uşaqlar tarafından deyim. Allah hiç kızı, hiç oğlanı anasız eləməsin. Allah hiç ev valideynsiz eləməsin. Ay ana. Ay ana, sen bilirdin toxuq ya acıq. Ay ana, sen bilirdin toxuq ya acıq. Gecələr üstümüz örtülü ya açıq. O kadar arzularım kaldı yarımçıq. Kaş bütün arzulara çataydın ana. Kaş bir de laylayba yataydım ana. Qoy bir dənə hikayət deyim, sonra şeir deyim. Bir dənə cavan oğlan. Səhəd onu bizə razıyla boş qoydum. Bunu öz taytuşlarıma deyəm, öz cavan yoldaşlarıma deyəm. Bir dənə cavan oğlan gedək, böyüklərimizin yanında cəsarət oluyor. Bir dənə cavan oğlan gedək anasına acıqlanır, deyək ana, gecə sənin xorultu səsindən evdə yata bilmiyor. Gecə o qədər xoruldaysan, sənin bu xorultu səsin bizi gecələr incidək, qoymayıb biz gecə yataq. Anası deyib, bala, mən yuxuda olayam, mən yuxuda bilməyəm ki, xoruldayam ya yox. Bu oğlan deyək, gecə sən xoruldayanda, sənin xorultu səsi üzəfdə eləyəcəyəm. Sübh sən yuxudan ki, durdun, görsədəm sənə, görəsən nəcür xoruldaysan gecə, səsi bizi əziyyət eləyir. Akşam olay ananın ürəysindeydi, ana yatı. Gecə yarısı oğlan görək anası xoruldu, gedək onun xorultu səsini zəbt edir. Sübh olay day bu ana yuxudan durun bey, ana ölüb gedək dünyasını dəyişik. O gündən bir yana bir gecə oğlan o xorultu səsinə qulaq asmasa da yata bilmir. Hər gecə o xorultu səsi ilə yatır. Gəl ata-ananın biləx qədrini. Köçüb yanımızdan getməkdən qabaq, o qabar bağlayan əllərin öpək, qəbrinin daşını öpməkdən qabaq. Ay ana. Ay ana, sən bilirdin toxuq ya acıq. Ay ana, sən bilirdin toxuq ya acıq, gecələr üstümüz örtülü ya açıq. O qədər arzularım qaldı yarımçıq, kaş bütün arzulara çataydın ana. Kaş bir də laylayva yataydım ana. Nə dayı, nə əmi, nə xala, nə əmmə, bax bu yadlıqda, qəfəsə düşmüşəm mən azadlıqda. Daha toprağın atda o məzarlıqda, kaş sənin yerbə mən yataydım ana. Kaş bir də laylayva yataydım ana. Səni boş məzara qoydu iki əl. Bu nə dərddir Allah, ürəyimi dəl, məni çağırırdın oğlum, evə gəl. Kaş mən daha rayva çataydım ana. Kaş bir də laylayva yataydım ana. Çox arzum sinəmdə parçalanıbdır. Mən özümdən olmuşam qaçaq. Anasını itirən uşaqlara baxıb, ölmək istəmişəm anamdan qabaq. Ölmək istəmişəm anamdan qabaq. Analar sağlığına nə qədər çalsıq cənazdə, bir dənə analara layiq bir əl çalımda sağ olun.